Burada bir kilitli telefon var. Bu senin telefonundu. Yadında değil kilit. Mikrofona danış. Yəni valla mən İşləyir. bəli, yəni valla mən o kodu yadımdan çıxıb. Allaha and olsun. O elə vəziyyətdə məni çırpdı ki, gözümə təpik vurdu. Elnarə, Ağlım bu telefona hal-hazırda zəng çatmır. çatmır? Yox, Niyə? nə bilim. Mən nə bilim, ay tüydə. Yox, açıqdır. Zəng Pilot çatmır. rejimdə deyil, Hə? uçuş rejimində deyil. Ona qədər kilit yığıblar ki də, kilidi o qədər yığıblar ki, ola hə, bloka. Hə, ola bilər. Yox valla mən nə bilərəm, o telefon düz 10 gündə 10 əlindədir. Bircə dənə fövqəladə hallara zəng vura bilər. Aha. Hə? Yox, o kilidi sındırsalar format olunur. Artıq demək olar ki, içərisində mümkündür. Hətta mən sizə deyim ki, şarj aləti ilə bir yerdə kompüterə bağlanıb telefonun içində nələr var, onları da görmək mümkündür. Açılsın, problem IT-yə deyil. versəz Mən yetərlidir. özümə əminəm. Mən pis hərəkətim olsa heç bura gəlməzəm. Axı sən bunu tez bazar, o belə 2 saniyənin içərisində onun kilidini niyə dəyişirdin? İndi insanlıqda oturmuşuq bekarçılıqdır. Telefonla oynanan bir şeydir. Mənim telefonumdan yox, Zahir müəllim. Xahiş eləyirəm sizdən, qurban olmalı sizə. Mən sizə üz tutub gəlmişəm. Ay qızım, mən səndən soruşuram, sən mənə cavab ver. Bəli, Olar, qulaq as bəli, mənə. verirəm. Sənə deyirəm ki, bax bu telefon səninkidir. Bəli. Bu telefonda qeyri-adi heç nə yoxdursa, Yoxdur, yox. qorxulu heç nə yoxdursa, Yoxdur, yox. Qorxsam həyəcanlanacaq, qulaq asana bir danışaq. Bəli. Qorxulacaq bir şey yoxdursa, bunu tez bazar kilidi niyə dəyişirsən? Rəqəmləri niyə dəyişirsən? İndi yenə deyirəm ki, sizə Ha. belə başa salım ki, Başa sal. insanlıqda uzanmışdım yerimə, uşağımın yanına. Bekarçılıqdan girmişəm telefonla oynayıram, qurtcalanıram da telefonda oynayırıq. Nə bilim telefona girdim ki, kilidim eləyim. Qonşuda adı olmasın belə şeycə. Uşaqlar var da yanımda görəndə girir telefonuma. Dedim uşaqdılar, girərlər telefonuma, kiməsə yazarlar. Öz uşağım da yaza bilər. Əvvəl kilidi var idi. Olub, çox olub telefonumda kilit. Yaxşı, o kilid var idisə, qonşu uşaqları sənin kilidini hardan bilirdi? Bilir də, yəni zəng gedir, zəng gəlir, istəmirəm də gedirəm qonşuluqda sözümüz, söhbətimiz Bizim olar. elə şey ola bilməz. Necə ola Bizim də bilməz ki? telefonumuz var. Bax o şifrəni sən... Bir dəqiqə, qonşu uşağını mənim telefonumda nə işi qalıb? İndi olur da qız uşağı. O nə deməkdir? Öz uşağımdır, qız uşağı. Yox, 90. O məqamda bax yoldaşından o... Hə. Yoldaşın bilmirdi şifrəni. Yox, heç vaxt şey Zahir müəllim, sizə bir söz deyim ki, bizim aramızda indiyə kimi telefon məqamı olmayıb da. Yəni heç şey olmayıb. Bu telefonu nə vaxt almısan sən? Bu bir il olar, bir yarım olar, bəli. Bax bu adam gələnə yaxın, bu şifrəni niyə dəyişdin? O qıfıla niyə düşdü? Mən hiss eləmərəm axı o hər dəqiqə o evə girə bilər. O saniyədə girə bilər. Yox, o niyə girsin də, girəndə nə olar ki? Niyə qıfıllanmalıdır ki telefon? Yox da, necə? O çəkib gəlmişdi ki, zəhəri zibili. Üstündən də bir butulka araq içmişdi. Qoy sözün düzün mən deyim də, burada nə var ki? 9 yaşında uşağımın yanında zəhər çəkir. Doldurur. Qoy mən üzəyə patlayır. Sən bu dəqiqə o problem deyil. Bəli. Səndən soruşurlar ki, sən iki daşın arasında uzandığın yerdə Şifrəni niyə telefonunun şifrəsini niyə dəyişirsən? Sənin əlinin içməyi, çəkməyi bura dəxli deyil. O Niyə otağa dəxli bir yoxdur ki? dəqiqə. 9 yaşında qız Əzizim, uşağımın yanında doldurur. Kirpi doldurur. O bir dəqiqə 9 yaşında uşaq. Getirmiş 16-na Ora Başa doldurur. düşürəm, gəlib, yəni əlinə sən- telefonu gətirir. Telefonumda mənim pis hoş olsa Ay qızım, bir dəqiqə mənə qulaq as. Sən deyirsən ki, mənə bir axtarışa dəqiqə, verərlər. o sənin- Mənə axtarışa verilməmsəmsə, ona necə zəkəlim? Aman verməz, aman ver. Sən- Ay bir Elnurə, dənə səni işin başa düşürəm, olmasa- səni başa düşməyə çalışırıq. Sənin telefonun axı zəngdə getmir. Mən insan kimi başa düşüb deyirəm ki, vallahi mən nə Dəqiqə, bilim, bir şifrəyə yığıblar, nə Zahir eləyiblər, bəy, valla Zahir telefonu bəy. qanunla Sən icazə verirəm. verirsən, mən Məncə danışım. bu qədər, Sən qabaqdan məncə gəlmiş bu şey qədər eləmək ki, ön yargılı oldu. Sənin gözünə də yazığım gəlir, üzvə də yazığım gəlir. Sən 4-cü dəfə ərə getmisən. Nə olar gedən hamın talehi Ya bəxt elə sənin gətirib, mən əlin də talehi otağa. belə gətirib. O pis belə Aziz, eləyirlər bilirsən nə adamı, deyir? zülmə Deyir ki, salırlar. mən Amma bilməzdim Gülnar ki- xanım narazıdır, nədən? Mən razı deyiləm nə ilə. Günah, mən qutarım da. Bir Buyurun, dəqiqə. Kübra xanım bitirsin, mən deyim nə Ay, razı. onun cümləsi məni incidir. Deyir ki, mən gözləmirdim o birdən içəri girsin. Əlbəttə O evin gözləmirdi. yiyəsidir, o sənin ərindir. Nə olar ki, İçəri ərim girib, olanda? Səndən telefonu istəyəndə zəhmət çəkib. Əgər təmizsənsə ala.
Verərdi. Qapıb əlimdən alıb baxı. Deyirəm ki, surətlə elə Qapmaqla alır belə ki, şeyə düş. təpiyi otaqda gözümün üstündən qoy. Bax, bu sifətimin üstündən. Bax, telefonumu mən razı yandırdım. deyiləm ondan ki, Buyurun. Kübra xanımın bitirməyini gözləyirdim dəyərlimizin. Mən razı deyiləm hansı fikirlə. Birinci, biz, mən yox. Yəni, hamımız düşsək indi bu dəqiqə, o problem deyil, bu problem deyil. Qadın bir gözünün altı, moruq da göyərmiş, sinyakla, hal-hazırda bizim... Mən heç kəsin Ondan sözünü söhbətidir kəsmədim. bu belə. Mən heç kimsən sözünü kəsmədim. Gözüm çıxıb yerə düşür. Rica edirəm, tez danışacağım. Bizim yanımıza hal-hazırda bir xəstəliklə, balası xəstə olan Bəli. bir qadın müraciət edib. Sol gözünün altı, təpik, özü deyir ki, təpikdən Təpik də bir kişi balamın cinsinin təpiyindən göyərmiş bir qadın müraciət edib. Götürüb özünü, başını gəlib bizə Atavaya. Bəli. Və deyir, biz yapışmışıq hamımız ondan ki, bu telefon blok, bu telefon samolyot rejimi. Bəli. Bəlkə o telefonda mən bilmirdim həmin gecə onların evində nə var. Siz də bilmirdiniz, mən Bəli. də bilmirdim. Heç kəs bilmir. Bəli. Amma onu bilirəm ki, bir kəs məndən bunu hansısa bir əşyanı istəyirsə, mən o əşyanı ona vermirəmsə, birinci məndən soruşar ki, nədir çəkindin? Orada mən vaxt tapıb onun hansısa bir parolunu dəyişdirə bilmərəm. Bir. İkincisi, bunlar ər-arvaddılar. Sən nəyisə aydınlaşdırmadan necə ona təpiklə, bəlkə gözü çıxardı. İndi gəl görək İndi elə qadın- olub, mən yoxsa bitirməmişəm. yoldaşı burdadır da. Mən bitirməmişəm. Və qadın özünü öldürür ki, mənim ərim içki içir, Bəli. mənim ərim pis vərdişlərdən əziyyət çəkir. Bəli. Biz deyirik ki, o problem deyil. Telefonun, parolunu sən niyə qızılların göndə, dəyişirsən? dostu telefonda qızılı atıb Elə telefona ən böyük problem oradan başlayır. Birinci bir aydınlaşdıraq Bu onu. qızını sən yoldaşın lambarda qoysun. Mən lambarda hardan tanıyıram? Sələmini hardan tanıyıram ki? Mən bir dostun Mən qızıllarını istəyərdim ki, Hə, mən yoldaşı istəyərdim buradadır ki, da. Yoldaşını dinləyək. Burdadır da, Yoldaşını burdadır. dinləyək. Çağırın yoldaşı gəlsin. İndi danışacaq bizlə. Zar burdadır. müəllim, sizdən bir də xahiş eləyirəm. Bax, davamız düşübdür. Söhbətimiz olub, bir insan kimi telefon özündə olub. Saxlayıb özündə demişəm, saxla. Pis işim olsaydı, mən sənin yanına da gəlməzdim. Nə də qaçıb parası gizlənərdim. Necə yazışdığım adama da qoşulub gedə bilərdim. Çağırardım ki, gəlin mən aparım, məni öldürürlər. Yoldaşımla danışmışam, ayağını yumuşam, başını yumuşam, əynini dəyişmişəm. Bir xəstə balamın canı üçün. Qaynanam mağazindən içəri daxil olaraq qaydasan ki, Pis söz danışma. sən, yox, pis danışmıram. Sən bununla necə barışmısan ki? Telefonu aç, telefonu aç. Telefonu mən açıram. Niyə açmıram? Tək telefon açılsın, nömrə orada, hər şey orada. Allaha şükür, qorxacaq bir şey Bundan yoxdur. öncə də bu problem baş verirdi ailənizdə. Necə? Yoxsa ilk dəfədir. Bəli, olub 2 dəfə, 3 dəfə olub söhbətimiz. Bir dəfə vurub xanadelikın üzünü əzib. Qaz peçin üstünü qopardıb ki, Bəli, mənə pul içkili gətir. adamlar içirlər, şirə dönürlər, nə həyat yoldaşı, nə uşaq sayırlar. Nəşə, bax bu boydana, belə gəlir, Qızım, sən istolun danışır, altında. yaxşıdır, gözlə. Yox, günahkar mən niyə görürlər ki? İstolu 9 yaşında uşağın buna sual verir ki, ata, bu nədir? Qaydır ki, atanın baş ağrı dərmanıdır. O İndi bir dəqiqə, düzgündür. biz qarşı tərəfi də dinləyək. Ay Elnarə. Siz yəqin o həddə Heç bunun içində nömrə yoxdur, axı boşdur. Telefon onun üstündədir. Bax, götürüblər də yəqin. Ay Allah. Ay qardaş, siz bunun kodunu niyə qırmağa çalışırsınız şifrəsi? Bunun içində ki, birdən ağlıma gəldi ki, bunu bir açın baxıb görün burada nömrə var. Nömrəsini də özündən soruşun. Məndə olmayıb ki. Biz indi niyə bu xanımla bunu soruşuruq? Bura müraciət edəndə mən haqqın tərəfindəyəm. Belə şey yox. Bir dəqiqə. Bu qadın Bunun nömrəsi hanı? Ay xanım, bir yoxdur. dəqiqə gözlə, niyə and içirsən? Niyə Ay and can. içirsən? Sakitləş. Və sənin nətər Bu yığsınlar ki, bunun içində xanım bir nömrə yox? neçə gündür ki, deyir ki, mən evdən canımı götdüm, qaçdım Bəli, balamla. bəli. Telefonum ərimdədir, telefonum ərimdədir. Telefondan indi Gəlin bir hal-hazırda dəqiqə. açılmadı. Anam, bir dəqiqə. Niyə hamı Əzizim, emosional sosial alır? media deyə bir şey var. Ola bilər telefonu öz telefonuna qatandı, düzdürmü? nömrə özündədir, özündən də soruşun. O görə qardaş Əzizim. nömrəni çıxartmısan sən bunun Bəli, içində? yox. Xeyr. Ay tövbə. Yoxdur Xeyr. içində nömrə. Balamın canı üçün. Nəyə gedirsinizsə əl basıram, o balamın xəstə canı üçün. O telefonun üstündə nömrə vermişəm onun əlinə. Mən belə Siz başa nə düşdüm ki, bu danışırsınız? qızın yoldaşı bura çıxmayacaq, düzdür? Üzünə də Oturub da maska orada. taxır. Niyə taxır? Bura çıxmayacaq, düzdür? Çıxacaq Mən da, bilmirəm, niyə çıxmır ki? soruşun da. Mən necə çıxmışam Yox, bir atamın dəqiqə. anamın gözünə. Ay Elnarə, bir dəqiqə gözlə də. Çıxsın. Özüm də. Oo. Sosial Yoldaşın adı mediada nədir? yazışmaq çətindir. Nə? Nömrə olmadan internetin olmağı yetərlidir. Ay qızım, bir saniyə gözlə də. Hamlet bəy, sizin bura Bu çıxma telefonun fikriniz nömrəsi var. hanı? Telefon
Nətər ola bilər? Ay Hamlet, bu nömrə səndədir. Xeyr, Bunu sən telefonu götürəndə üstündə nömrə var idi. bəli. Bəs hanı o nömrə? İndi mənə də o maraqlıdır. İndi telefonu burada qoydum, gəldim, nömrə yoxa çıxdı. Necə oldu bilmirəm. Harda qoydun gəldin? Aşağıda, o telefonun aşağıda qoydum, gəldim o telefonu. Orada polislər əlimdən aldı ki, bura qoyub burada dursun. Ay yo var içindədir. Burada uzun imiş bu. Bəli, qardaş, başıma Ha, bu uzun imiş. De burdadır. çıxarılmıyor, nömrə çıxarılmıyor. Burdadır. Yo üzr istəyirəm. De ha bu yox burasına kimi, qardaş, bura kimi çıxarsan sən inanarsan bunun içində nömrə var. Bu uzunluqda şeydir. Dartıram uzanır, nömrəni görmürəm. Mən nə bilim bunun arxasında balaca bir şey var burada. Bu da öldürürsün, mən deyirəm ki, eləməyin də. Yox ay bacı, sən bunu bu boyda çıxarsan deməzsən ki, içində nömrə yoxdur. Mən öncə onu çıxartmamışdan əvvəl deyirəm ki, bu qızı bir leyim eləyək, bir qulaq asa. Hamlet bəy, siz bura gəlmisiniz, Mən nə xoş bilim bunun gəlmisiniz. içində bu uzunluq, qardaş. Bura qədər çıxartmışam, bax. Bura qədər də dartıram. Nömrə görsənmir. Mən nə bilim bunun lap altındadır. Mən nömrə sala biləm, nə nömrə çıxarda biləm. Bir dənə taxılır nömrəmə. Biz telefon mağazasında işləmirik, Gülnar xanım. Mən də başa düşmürəm də. Bu boyda uzadıram, yəni çıxmır içindən nömrə. Elə bilən boşdur da, mən nə bilim. O önəmli deyil. Mənə önəmli olan hal-hazırda pərdənin arxasında olan bəydir. Hansı ki 100 dəfə bu qadından güclüdür. Hansı ki bir qız uşağının atasıdır. Sizin yoldaşınız burada çox ağır ittihamlar irəli sürür. Deyir ki sizin övladınız sizdən soruşur ki ay ata bu nədir? Siz də deyirsiniz ki qızım bu atanın baş ağrı dərmanıdır. Mən sizi bu studiyada görmək istəyirəm. Elnarə, bəs o Mən sizi bu studiyada görmək istəyirəm. Gəlirsiniz Gəlmişəm sizə gözləm otağınıza. o nömrən də var. Hə, o var. Atam gil göndəriblər ki, sizinlə əlaqə saxlayım. Qalmışam qonşunun evində. Qonşu mənə telefon vermir. Atama zəng eləmişəm, qardaşım göndərib ki, bacı bizimlə əlaqədə ol ki, görək sənin haqq hesabın necədir. Mən rağ olsun, pis işim zadım da yoxdur ordadır. Bəs niyə yanlarına çağırmırlar, deyirlər qonşunun evində qal? Necə? Niyə öz evlərinə çağırmırlar? Kim? Ailəniz. Çağırır, çağırmağa. Niyə çağırmır ki? Atam heç vaxt mənə atmaz, ömür boyda. Bəs niyə Gəl ki, getmirsiniz? mən bu da belə bura qaçmışam, bura gəlmişəm. Yox, Gedim ata yanında qonşunun neyim? evində qalmaqdansa atanızın evində niyə Gəldim ki, qalmırsınız? mənə kömək eləyin. Qonşusunun daha evində rahatdır. Elnarə Evində xanım bura rahat. qalmaqdansa... Qəşəng dedi, deyir gedim atamın yanında neyiniyim, gəlmişəm Zarun yanına da. Yox da mən uşağım və çöldə qalmışam və neyim? O bitirdi fikrini, dedi gəlmişəm bura ki, mənə Mikrofon kömək səs gəlir. Görünür ki, valideynimdən... Gəlir, Hamlet. Zal müəllim, Gözünün gözünün Zal müəllim, onu yalan danışır. O qonşuya qaçmaq, o 2 gün evdə qalıb dalaşan günün. Yox, bir gün qalmışam. dalaşan Atamın canı günüsü. danışsın da o. Özdə o Desin, telefonu, deyəcəm. onu içəri girəndə, yazışmasını tutanda, yazışmasını onun tutanda, o telefonu əlimdən aldım mən, dedim onun kodunu deyək, qayıtdım, anamın otağına girdim. Və üstümə nətər sıradısa, anamın kravatına yıxıldım mən. O üstümdə idi. Qadınsın necə şəraitidir, gör hamd da. olsun. Altdan nətər Eybi yox. fırlandımsa, bax onu özü yaxşı bilir. Mən yalan danışan insan deyiləm. Altdan nətər fırlandımsa, dirsəyim onu dəydi gözünə. Yox, Bu bir. misal mənim orada niyə danışır? O təpik söhbəti deyil. Aparın. O çıxmır. Analiz Yəni sən eləyir. əlindən qaçmaq Hər şey istəyirdin, var. dirsən təsadüfən gözünə Yox, yox, dəydi. Dirsəyim, bəli, polis, o məni polisə də verdi. Bu təpiklə. Polis bölməsinə də getdim. Şikayəti oldu, əmsili dedi. Dedim ki, əgər onu mən bu yumruqla ya təpiklə vurmuşamsa, Allah məni şikəst eləsin. Yox. Təpiklə. Onu gözünün içinə kimi yalan. Təpiklə Aydın vurub deyil, nə bu danışırsan? MMA döyüşçüləri bunların yanında yalan deyir. Bu şey qırğın dava, Buna and olsun. şillər. Ay xanım, Əgər siz də insan onu- yoxdursa, siz o belə- Eşitdim gəlib- sənin belin zədələnibdi, sınıb Bəli, belin. bəli, aparın, mən Kömək MRT istəyirsən, eləyim, aparın baxın həkimə, görün, olsun təzə gəl bura. olmuş belimin operasi cırılıb-cırılmıyor. Mən bir dəqiqə bura Əməliyyat- iynə vurub əməliyyat gəlmişəm. partiyivdir. Ağrı kəsdi iynə vurub Biz gəlmişəm. sizin Aydındır. belinizi Elnarənin apar- rəfiqəsi telefon xəttindədir. Buyursun. Çünki sizin xanımınızın şikayəti əsasında xanımınız da ekspertizaya gedəcək Bəli. və peşəkarlar, ekspertlər müəyyən eləyəcək ki, həmin Bəli. onun gözündəki olan zərbə deməli dirsəkdir yoxsa təpikdir. Bəli, Əgər bəli, sizin- bəli, bəli, əgər verilsin. sizin- Mən də razıyam, Əgər verilsin. sizin Verilsin. Verilsin. şikayətiniz Əlimdə varsa, Qurana da basıram, özdə Qurana Verilsin. da basıram. Burada nə var? əlimdə. əgər Verilsin. sizin O, şikayətiniz o, varsa xanımınızdan siz də müraciət edə bilərsiniz ki, xanımınız Aydın, belli. aydın. Hə. Buyurun. Təşəkkür Bəli, edirəm. Verilsin. Alo. Mən Ona təpik vurulmur. Bir saniyə qoy görə Elnarənin rəfiqəsi nə deyir? Rəfiqam kimdir? Mən nə bilim deyir Elnarənin rəfiqəsiyəm. Yox, mən rəfiqam ola bilməz. Mən rəfiqam kimdir? Hə? Vallahi. Niyə vəs Süreyyan bizdə sən tanıyırsan? tanıyın? Süreyyanı. Süreyya onun dayısı qızıdır. Rəfiqən deyil. Yox, onun dayısı qızıdır. Ona qəhmərə görə zəng eləyib. Nə Ki demək? ona şey çıxsın da kömək eləsin. Mənə Bir elə sor, kömək hə. eləmir. Bəli. Rəfiqam deyir, yox.
Mən rəfiqam ola bilməz. Mən rəfiqam heç özüməm uşağım. Zahir müəllim, o adam Vallahi bir gün hələ evdən ay Hamilə tapılmadı. sən niyə bura gəlmirsən ki? Ana Bəli, niyə bura gəlsin, niyə gəlmir ki, Məni gəlsin heç çıxsın millət bura. tanıyır, mən ora çıxmaq istəmirəm. Niyə Niyə çıxmaq ki? istəmir ki? Bəli, mən ustayam. Əgər o Usta düzgün sənsin danışsın, deməli vurub xahiş ki, ailə edirəm, gözünü düzgün çıxardırsan danışsın. deyir Ay ustaya. bala Onu bir heç dəqiqə nə dayan demirəm. dana bu yallah. O gözünə təpik Bunun dilinə vurmamı var. görə. Elə Bax, sizin əlini də Qurana diliniz var. basın görək, Görürsünüz, mən onu içkili həqiqətən gəlir. təpik vurmuşam. Diliniz olub, Tarix dava demirəm. düşübdür də. Laf, Göz- mən qoy qoy görək işləsin, Süreyya mən nə razıyam. deyir? Amma mən onu təpik vurmamışam. Gözlə bir dəqiqə. Ana nə deyir? Anaya ver mikrofonu birdən zəhmət olmasa. Sağ qurban olum ay Zaur. Deyir qaynanamdan narazıyam. Qaynanam buna nağ ayırıb. Beni onu başa salsın Deyir mən ki, deyim. qaynanam yaşayırdı o birisi oğlunun evində. Hə, hə. Mənim tikdiyim evdə, ərimin tikdiyi evə gəldi. Gəldi bura, ikimiz bir yerdə əl-ələ verib bu evi tikmişdik. Deyir, gəldi, girdi bura. 6 aydır bura girəndən evimizdə qırğındır. Ay qardaş, əl-ələ verib ev tikməyib. Birinci o heç işləməyib. Mən Müşfiqdəki evi satmışıq, pulu ver, mənim adıma olan evi, pulu vermişəm oğluma. Oğlum da gəlib Müşfiqdən, belə şeydən, gücləkdən ev tikib. Ev tikəndən sonra bu özünü öldürdü ki, ay sən öləndən sonra bu evi mənim əlimdən alacaqlar, sənin 3 uşağın var, o da gəldi, bu da gəldi. Hamlet də da evin sənəti hazır döydü. İşığı, suyu, qazı yazdı bunun adına. Zaur, acığı tutan kimi ev qonşu da deyir ki, qaynanama deyin, şələpələsini yıxsın. Yaxşı danış, yaxşı danış. O pis Cəmaatın sözlər yanında demir. gedib yatırsan. Gəl evimizdə yat. Gəlmədi başına dönüb Zaur. Onun dediyinin 50% düzgün deyil heç. Amma 50% düzdür. Hə, düzgün şeyləri bax, yaxşı şeylərini də danışım. De yaxşı şeylərini. Yaxşı da dolanırdıq, yaxşı da yeyib içirdik, yaxşı da bu adamın bircə xəssiyyəti var. O elə bil 5 ay yaxşı ol, bircə günün pis oldu mu? İçinə elə bil o da çıxdı getdi da. O yoxdur. O yaxşıların Bax hamısını görürsən, aparır. haqqına danışır da. Mən Görürsən düz deyirəm. demir pis adamdır, başdan Düz ayağa deyirəm. pisdir. Yo, mən nə deyirəm? Mən haqqına da haqsız danışmıram ki. Mən də dediyim səbəb ki, odur Yəni ki. bu qaynananın bir yaxşı tərəfi yoxdur. Yo, var, demirəm. Zahir müəllim, Sənə sizdən qurban bir dənə də olum, xahiş yoldaşımı edeyim. ürəkdir. Onu o telefon Yoldaşımı tutanda qızışdırır. xahiş edirəm. Onun telefonunu birinci mən tutanda o kiməsə 27 manat pul verir. Kartla. Bu bir ildir sosial alır. Mənim hələ xəbərim yoxdur ki, sosial alıram. O bir səhvişim olub. Mənim xəbərim Üzrə yoxdur ki, istəyirəm. Qoy sosial gözlə alıram. görün Bunu nə heç- səhv işdir bu. Yo, deyəcəm onu da. 27 Mən manatı gizlin kim- işinə gözlə. Onu da deyəcəm ona. Onun özünün qohumu Ağrəbəsi, mənim özümə, mən uşağıma sosial düzəltdirdim özümə, evdə. Satana da İstədim ki, deyir ki, yoldaşıma xəbər ərim verdim. məni atıbdır. Liboy həkimlərdən soruşun, Liboy sosial işçilərdən soruşun. İstənilən. O hamını alladıb ki, məni şu uşaq xəstə olduğuna görə kişi atıb gedib. Nətər atıb getmişəm ki, 27 11 manatı ildir mən neynəmsən, oynayıram. etiraf Görmədim edəcəm. də dozanlar. Mən deyəcəm sizə nə deyim. Bir dənə Ay səhvişim şeylər. oldu, olub. Qoy görə bu Yenə bunun deyirəm. səhv işi nədir? Bu 27 manatı kimə Yo, veribdir? 27 manat heç kəsə verməmişəm. Mən sosial düzəltdirdim uşağıma qarşı. Dedilər ki, uşağıma sosial düzəltdir. Zaksun yoxdur, düzəltdirdim. Uşağım şey alanda bunun öz qohumları mənə dedi ki, Külbaşova şeyi dem ona. Sosialı. Pensiya uşağın pensiya kartı bunun əlindədir. Uca alıb əlindən də uşağın pensiya kartı bunun əlindədir. Bu uca xəşləyir. Heç olmasa sosial kartı bunun yanında demə, heç olmasa öz uşağı var, özünə nəsə bir elə, necə? Elə bax öz Yayındırmayaq da qohumları qurtarsın fikrini. kişi tərəfindən də deyib, qadın tərəfindən də. Yox. Niyə deyim ki? Dedi ki, eləmə də verməcənəm. Mən də bu sosialımdan biri gizlətdim. Demədim. Bu o gün həmin hadisədə telefona girəndə borcum var idi. Bir xanımdan uşağıma əşya götürmüşəm, özümə əşya götürmüşəm, geyinmişəm. Gedib pis yola düşməmişəm ki, almışam, geyinmişəm. Nağarmalıyam ki, işləmirəm, eləmirəm. Ay, sakin, nə deyir? Yaxşı eləmisən, Atanda bu o qız xanıma şey atmışam. Pul atmışam. 14 manat. 27 manat Adı məsələn nədir 14 manat. Şəlalə xanımdır, kimdir bilmirəm də, yəni adı deyil çəkilməsini. Hesabında orada yoxlanış aparsalar o Yoxlanış bilinəcəkdir. aparsın, Kimin baş- adınadır kart, nəyə görədir. Ay, aparsın, Ona görə hər yenə. şey doğruları gəlin başa Qadan düşək. alın, mənim yenə Amma deyirəm. qada görməyin, amma mən sizə bir şey inciməyin. Yox. Sizin diliniz başınıza bəladır. Siz özünüz də ot parçasısınız, sakit adama bənzəmirsiniz. Niyə?
Sənsiz Niyə? olmasaydım Bəs qurban bir- olum. 11 ildir o ilə bir yerdə Ay xanım, dolanıram. bayaqdan siz heç kimə aman vermirsiniz danışmağa. Bu Ben- bir. ben İkincisi də ki, neyliyim? görürsünüz bu kişi içkili gəlib elə. Bunun deməli içkili adamın ağlı başında deyil. Siz orada səs-küy salmısınız. Yox, yox, Nə yox. eləmisiniz ki? Yox. Ha, bəlkə qorxusundan Yox. gizlədib ki, sosialı görər, kartı görər, içindəki pulu görər, qoy görməsin. Ay sağ ol, sənin balan başına görüm. Gör, bax elə bir şey olub. Qulaq Ay as. sağ ol. Şeydir. Yaxşı amma mövzu içəndə- verdim buna, danış getsin. Yox, Danış getsin, içəndə, yaxşı mövzu içki verdim. içəndə məndən meyvə istədi. Aha. Çöldə o zəhərlənib gəlmişdi o maddəni. Gəldi ki, mən Bax, meyvə mən gedərəm verim. onun qanını yoxlatdıraram. Get Oradan yoxlat. maddə çıxmasa, Zar müəllim, sən bir söz deyə bilərəm. Sizə bir dənə, 2-3 dənə şəkil göstərəcəm. Siz nətər mənə... göstərəsən telefonum O bu. biri telefonda var. Hamısını göstərəcəm. O xalası qızına nələr yazıb. O xalası qızından nələr edib. Mənim Bəs yaxşı, o birisi telefonu sən təzə müəllim. qaçıb gəlmisən. O birisi Necə? telefonun nətər ola bilər içində? Necə qadın alıb? Deyirəm ki, o o iki- şəkili atdırmışdım başqa bir yerə, ana qardaşımgil tərəfə. O şəkili atdırmışam ki, sizə göstərəcəm. Onu hər bir xəyanət üçün bağışlamışam. Hər bir işində tutmuşam, bağışlamışam. Bu işində bağışlamışam. Neçə dəfə də bizim öydə söhbət Hansı olub. işini? Bu çəkmə məsələsini. Hamısını eləmişəm. Mənə deyir ki, mən dişimi düzəltdirmirəm, əynimə şal var. Deməli, sən pul aparıb ona verə bilirsən. Əynimə paltar alıb geyinə bilirəm, mən alım ona paltar geydirim. Yoxsa dişi mən qoydurmalıyam, mən qadın, xəstə uşağa baxan bir qadın. Neynəməliyəm ki, zəhərlənmə ki, apar ona ailəcinə. Özümə xəstəcinə, həkimlərə get, qulağıma apar həkimə. Mən neynəməliyəm, başa dönüm. Ay tövbə, mən içkili də olanda ona heç bir sıfır sataşmamışam. Həmişə o tumarlamışam ki, qoy getsin, yatsın, rahat yatsın. Yəni ki, Allah'ın da bütün bədənim tutulur. Şiddət görmüsünüz, düzdür, özünüz dediyinizə görə. Necə? Yox, dəfələrlə yox. Yox, bayaq deyək axı. Yox, olub arada 3 dəfə, Deyirdi 4 bə. dəfə olub. Gedib çöldə Müraciət eləmisiniz hüquq mühafizə pul istəyir orqanlarına. məndən ki, Atoncildən mənə pul al, borcu var. Sələmi, ona hər bir şey, get Atondan pul al. Da yalvarmadığım qonşu qalmır. Yalvarmadığım bacımın yoldaşı qalmayıb, qardaşım Siz bu qalmayıb. üzrə hüquq mühafizə bütün enerjimi orqanlarına heç çəkdiyim bu. müraciət eləmisinizmi bir dəfə də olsa? Allah Eləmişəm, haqqı, yenə bütün ərzəmi enerjim götürmüşəm getdi. geriyə. Ki, mamamgil yalvarıb, Ha, yaxarıb, ha, atam Qur'anın gel. olsun. Bütün getdi mi, bitdi mi bu gün? Hələ bir saatımız var, mən bitmişəm artıq. Yəni ki, körpə uşağımın yanında Mən də ona- günün dibinə əkir tumları. Üstünü belə Ay, gedib, ay bacı, o da qoy o da hövsələsi danışsın da. saralıb, Sabah siz bəlkə əzişdirib gəlmədi, ki. qoy görək nə deyir o kişi Qoy də bir o danışsın. fikrini öyrənək Ay görək. Hamlet, Bəli, sən qan analizinə gedərsən qanı yoxlatdırmağa. bəli. Nə olar, sabah indi onu yoxlatdıracam. Görək onun qanında hər hansı Var, bir... var. Yəni mən onu gizlətmirəm, zaliməm. Mən yalan danışmıram. Amma o boyda küllü miqdarda mən onu eləməmişəm. Bu İndi bu özü yazıq yaxşı qız, bilir. bu bədbaxtın qızı bayaqdan Dayan, danışır. mən- Deyir də, bəs Yox, sən niyə yox, elirsən? o olanı deyim, Zaur müəllim. O yaxşı bilir. O neçə ildir mən o belimin onurğa ağrısından, pasteldə yataq vəziyyətdə qalandan, ağrı 17 gün mən zulüm çəkmişəm yerimin içində. Məni heç hələ aparıb apres olunmadı, eləmədi. Yəni o şeydən istifadə eləmişəm. Ağrı kəsməkdən ötəri. Bəli. Mən yalan danışan da deyiləm, Qurana da əl basıram, and içə bilərəm, nə edirsən. Siz Quranın adını çəkməyin. Siz içki içən adam ağrı kəsməyə görə o dərmanı istifadə eləmisiniz. İçki də içirlər onda. İçki, Nə Quran sən- bazı salmışsınız qardaş, burada, Allah mən ağır iki getməsin. rümka- İçkili adam iki Quran rümka əl basar. həmən Əvvəla belə bu dərmanlar, bu preparatlar ağır onkoloji xəstəliklərdə, çox şiddətli ağır onkoloji problemləri olan insanı mən bilmirəm. Bəlkə yanılaram, tibb işçiləri səhv deyərəm. Tibb işçiləri bəlkə də məndə bunu səhv kimi tuta bilər, amma mən gördüyüm və tanıdığım ən ağır Psikotroplarda da olur. Bəli, bəli. Yəni bu dərmanlar Yerləşdirmə həm də məqsədilə. kəskin psixoloji problemləri, ağır psixoloji problemləri olan insanlarda, yəni belə bir diaqnoz varsa, həkimin resepti ilə verilir, aptekdən də reseptlə alınır. Zaur bəy, hətta bu dərmanlarda resept verildikdən sonra aptek o resepti götürür. Həm 30 gündürsə, 2 aydısa, 3 aydısa, nədirsə onun sayını verir və resepti geri pasiyentə vermir birinci növbədə. İkinci növbədə bu dərmanlar mütləq şəkildə milliqram olaraq dəyərləndirilir ki, onun kilosuna görə narkotik təsirini göstərməsin. O dərmanlar heç bir zaman verilən zaman xəstələrə narkotik təsir olaraq görünmür. Onların milliqramı çox olarsa narkotik təsir göstərilir. Ona görə O də sırf ağrı kəsici üçün olacaq təyin çox edilmiş zəif formada. dozda, bəli, dozda
orada istifadə olunması üçün və 3 peçatla verilən dərmanlardır. Həmin reseptdə 3 peçat olmalıdır. Əczaxanadan alırdı yoldaşım bu dərmanları. Alırsa deməli dərmanı yazıblar da, resepti var. Yalan deyir, orada dərman söhbət olmuyor Zahir müəllim. Yo, onun Orada tanışı dərman ola bilər, söhbəti dostu yoxdur. ola bilər, qohumu ola bilsin, aptekdə işləyir, belə əldə eləyir. Qardaş, mən dərman almamışam. O yalan danışır, mən dərman Bəs almamışam. Aydındır istifadə qardaş, edirsiniz sən siz. indi dediyin almamısan, başqa bir şey qəbul edirsənsə bu da yanlışdır, bu doğru deyil. Bunu öz başına eləmək olar, eləmək olmaz. Ağrın varsa, müraciət eləyək həkimə, həkim. O müşükdəki satılmamış evdən o yerdə yatan vəziyyətimdə onu yaxşı bilir, onu istifadə eləmişəm, onu da qəşəng bilir. O üstünü ört bastır elədi, qayıtdı məni burada kəbranı sataq, buradan çıxaq, güzdəkdən o şey tapıldı, güzdəkdə ev tikildi. Yaxşı, mənə qayıtdı dedi ki, sənin o birisi yoldaşın, o boşanmış yoldaşın, o birisi uşaqların bu ev əlimdən alacaq. Mən ona pis kişi olmuşamsa, evin işıq, qaz, su, hamısını keçirtdim ona. Mənim valideynlərim dedi ki, bala, arvadın ayağını hələ işinə keçirtmə. Onlar indidən o düzdür, mənə qəşəng baxırdı. Mən onları adına keçirdəndən bəri bu adam öcən məndən icazəsiz ürəyi istəyəndə hər gün xırdalana gedir, gəlir, güya hər gün uşağı məktəbə aparır, güya hər gün uşağı həkimə aparır. Qardaş, bir həftənin, bir Uşağın həftənin. sənətdən daha can getməyim siz Allah. Anamı pisləyir o. Yolla Əgər olsun anamı anamı pisləyir, başa. qulaq Anamı as. pisləyəndə Qoy burada mən nə var danışım, ki? sən danışarsan. Qoy danışsın da, Qulaq as, qoy anamı danışsın. pisləyirsən. Sən həkimdən gəlirsən, yemək pişirirsən. Anam 2 gün qohumların əqrəbəmə kimisə xəstə olanda yanına gedəndə mən gəlirəm evdə yemək tapmıram. O saatlarım özün də yaxşı bilirsən. Dedim anama zəng eləyəcəm ki, ana mən ajından ölüm, cəma yemək pişir. Qazanı əlindən alanda deyir ki, gəlinəm pişirdiyi yemək bəyənmirəm. Sən xəstəxanadan uşağı gətirəndə anam yeməyi pişirib, qavağına qoyub, kişi qızı kimi düzünü deyir. Biz bişirib, niyə bişirməyib? Demirəm, yeməyi də bişirib Bəs anamla niyə girəyənsən? Anam sənin pis baxır. İmkan vermir, yoldaşını Yaxşı, öyrədir. bir dənə də sual verirəm bu sana. üzünə keçir. Bir də Yəni, sual mən də götürə verirəm. bilmirəm. Hə, bu burada onun dilində o elədir də. Dimdiyinə. Hə. Ay nəysə də indi keçək başqa şeyə. Ay Elnarə, qaynana səndən yaşamasa, sən ərinlə bir yerdə yaşamaq istəyərsən? Mikrofona. Bəli, yaşayaram. Elə də yaşamışam yoldaşımla belə bomba kimi. O telefonun kodu gizlin olduğuna görə mən yaşamaram. Yaşamırsa Allah kimi. Niyə? Açarıq bu telefon kodunu. Hə, Dağıtma da. aç, 4 aç. dəfə sən dağıtmısan ailəni, Aç. 4 dəfə də bu dağıtıbdır. Eləməyin də belə. Yoldaşının dəfə yalan Allah söhbət, haqqı. 2 dəfə ailəli Zahir olmuşam. müəllim, Ay şimdi Yalan 2 deyil. olsun. Bu da 3-cüdür də. Bəli, üçüncüdür. Hadi Zahir salam müəllim, mələkəm, sizdən indi bir get xahiş 4-cünü edirəm. tapacaqsan. Sizdən O bir- da deyir ayrılmaq istəmirəm də qardaş. Ay Uşağım nömrəni qoy ağlayır. telefonuna. Uşağım Allah sev, Ay çox ay istəyir onu. ay Allah birdən. Ay Hamlet. Bəli. Bu nömrəni qoy telefonuna. Telefonuna nəzək gəlsə görəsən də. Qardaş, indən sonra daha zəh gəlməzək, o özünə telefon alıb. O rayondan telefon canım, gəlməyib. atam Gözün göndərib içinə kimi aytıb, yalan Atası danışır. göndərib onu. Özdəki o qonşunun evində qalanda, qonşunun uşağı da mənə gəldi, dedi ki, Hamlet əmi, bu C hərfindən gəlir, bilmirəm. Kimlənsə danışır, yazışır. Ay bəlkə Cəmilədir, Ceyrandır, Telefon nə bilim almışam, Gürdür, o telefon nə bilim. almışam. Çaskovdur, O suçu məhəllənin kimdir ki, Çaskov- saat Deyir, 11-də ona Çaskovudur. zəh vurur? Gətirim O nömrəni qoyun suçu burada. kimdir ki, gecə saat 11-də ona zəh vurur? Yox, Bax, o C telefonu hərfi həmən gecə Çaskovmuşdur. əlindən Hə, alın. deyir ki, C hərfi, Çaskovu, yox, C yox. hərfi Çaskovudur. Çaskovudur. Ki mən nəzarət Ərazi edəndə üzrə, sahə üzrə Bəs o ərazi- telefonu nə deyirlər? əlindən alan Ərazi vaxtı, üzrə- o ərazi suçu kim üzrə idi sahə gənə? müvəkkili. Suçu Çaskov. niyə yığıb bunu saat 11-də? Allahsız danışma gələn. Su dedim, sizə demişəm də su idarəsi var. Özdə qaz gəliniz də idarəsi var, yığıb işıq həmən idarəsi suçuya, var.
Hər deyir bir ki, şeydə sən var. damatı nə arvadına yığmısan, evinə nə söhbət salırsan. Cıya Mənə yığmısan. maraqlıdır. Gecə saat 11-də bu suçu ilə niyə buna Ay, zəng tövbə, vurur? 11 söhbəti olmayıb. Onda su idarəsi gəlib bizim qapıya, görüb biz evdə olmamışıq. Bir mənə yığıb ki, yəni Qardaş, sən niyə bu ödənişini qədər elə. şübhəlisən? Niyə bu qədər Qardaş, belə hə. içində bir Ona görə, qaranlıq zibilə var? görə. Bu qadın telefonu əlindən alanda bir həyəcan keçdi, bir stres keçdi. Üstümə nətər tullandısa, hələ o mənə hücum Hamlet eləmədi. bəy, O- bir dənə qulaq, o- bir dənə- o məndən Sağ veşli aşağı. qorxurdu. Yəni Hamlet bəy, sizin kimi qısqanc bir kişinin arvadının telefonu nə suçu bilməlidir, nə qazçı. Sağ ol. Əgər sən bu cür qısqancsansa, o işlərə sən getməlisən, qardaş. Başa düşdün? Qardaş, düz deyil. Arvadı yox. Getməyəm, Bəli. bu düşüb qalağa. Bəli. Bu düşüb Eləmə, qalağa. sən Hamıya eləmə, mən deyir eləməyim. ki, Bir dəqiqə, mən sizdən orada özdəki öhdəliyim yox deyil, mən sizdən danışım. Bu qadın, bəli, dili uzundur, hamı qıcıqlanıb, dili uzundur. Amma dördüncü ailəsi ilə uşaq sahibi olub sizdən. 10 ildə özünüz deyirsiniz ki, yaxşı yola getmisiniz. İndi bu 11 il. niyə bunu dağıtsın ki? 11 il olsun. Dağıtma da Hamlet, eləmə gəl də. bura, Mənim əgər qazımın siz bu cür üstündə 500 qısqancsınızsa- 1000 manata o qədər pul telefonun olub. dəqiq içini çıxartmayınca, Qışqırma. o Yox, telefonun qışqırmıram. içini baxmayınca, o kimlərlə yazışıb, ona baxmayınca mən onu qəbul eləmərəm. Sizdən soruşan yox deyil, siz kimi qəbul. Bir dəqiqə Reklamlardan gözlə. sonra